Kürdəmirdə avtomobil qəzası baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə Bakı Qazax yolunun rayonun Çöhranlı kəndindən keçən hissəsində qeydə alınıb. Ucar sakini 1992-ci il təvəllüdlü Həsənov Rasim Bəhrəmoğlu Kürdəmir istiqamətində Chevrolet markalı avtomobillə hərəkətdə olarkən qəfildən idarəetməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Hadisə zamanı xəsarət alan olmasa da avtomobilə ciddi ziyan deyib. Faktla bağlı araşdırma aparılır.